Prezident İlham Əliyev Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlil olmuş şəxslərin və şəhid ailələrinin sosial məişət şəraitinin yaxşılaşdırılmasına dair əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Qarabağ müharibəsi əlilləri və şəhid ailələri üçün fərdi evlərin tikintisi məqsədi ilə Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 15 yanvar tarixli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsində digər layihələr üzrə dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin 20 milyon 610 min manatı Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə ayrılıb. Sosial islahatlar davam edir və biz 2019-cu ili yekunlaşdırırıq və ölkə başçısı tərəfindən həssas qruplar üçün əlavə vəsaitin ayrılması tapşırığı verilmişdir. Bu, əsasən iki istiqamət olacaq. Birinci istiqamət yeni il qabağı sosial həssas qruplar üçün əlavə vəsaitin ayrılmasıdır. Bu, təqribən 73 min ailəni əhatə edəcək və əhatəsi təqribən 290 min vətəndaşımız olacaq və hər bir ailəyə 100 manat civarında bir yeni il qabağı hədiyyəsi olacaq. Əlavə olaraq, bilirsiniz ki, il ərzində ölkə başçısının tapşırığında mənzil təminatı proqramı davam edir. Artıq ötən dövr ərzində 7300 mənzil verilmişdir. Avtomobillərin verilməsi də davam edir. İndiyə dək təqribən 6500 avtomobil verilmişdir. Ölkə başçısı mütəmadi olaraq sosial qrupların təminatını diqqətdə saxlayır və bu il ərzində verilən mənzillərin sayı 934-ə çatdırılmışdır. Burada mənzillər də var, fərdi evlər də var Bakı və ölkəmizin digər bölgələrində. Bunun əsas, yəni ki, fikir verəcəyim məqam bundan ibarətdir ki, əsasən şəhid ailələr verir və müharibə əlilliyi olan şəxslərə, yəni ki, ən həssas belə deyəndə bizim qruplardır və ona görə ölkə başçısının tapşırığını düşünürük ki, bu proqram biraz da genişlənəcək və bugün yeni bir sənəd imzalanmışdır və düşünürəm ki, bu vəsait əsasən iki istiqamətdə istifadə olunacaq, yəni bu mənzil təminatının genişləndirilməsi üçün növbəti illər ərzində biz düşünürük ki, artıq veriləcək mənzil və fərdi evlərin sayı da artacaq. Bildiyiniz kimi, il ərzində bir neçə dənə başqa vacib sərəncamlar da olmuşdur. Məsələn, 2 dekabrda cənab prezident tərəfindən sosial infrastrukturun gücləndirilməsi üçün vacib bir sərəncam vermişdi və bu da imkan verdi ki, biz məsələn, Yevlax və Naftalanda regional bərpa mərkəzlərini istifadəyə verdik, Mərdəkəndə müalicə pansionatı verildi. Keçən həftə ərzində protez ortopedik müəssisəsi, burada həm istisalat sexi qurulmuşdu, eyni zamanda 60 çay paydan ibarət bərpa mərkəzi və düşünürük növbəti aylar ərzində biz bu sosial infrastrukturunu genişləndirəcəyik ki, vətəndaşlarımız reabilitasiya xidmətlərindən daha geniş şəkildə istifadə edə bilsinlər.